Beləliklə, növbəti döyüş və bu növbəti döyüş 67-71 kilograma qədər olan çəki dərəcəsidir. Qızıl Əlcə klubun nümayəndəsi Rəhim Əliyev və onun rəqibi Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin nümayəndəsi Ramal Aslanovdur. Və birinci raund artıq 7-dir. 7-ci çəki dərəcəsidir. Bu 6 çəki dərəcəsində qaliblər məlumdur. Qeyd edim ki, 51-də Anar Məmmədov, 54-də Çingiz Əhmədzadə, 57-də Elşad Ələsgərov, 60-da Sərxan Mədətov, 63.5 Aydın Əbəliyev və 67-də İbrahim Məmmədov qalib olublar. Bu da növbəti çəki dərəcəsi, 71 kilogram çəki dərəcəsi, Rəhim Əliyev və Ramal Aslanov növbəti idmançıdır. 75-də Aslanlı ilə Emil Mövsümzadə üzrə gələcək, 81-də Bəybala Quliyev ilə Eytram Rızayev qarşılaşacaq Neftçi Cəmiyyətinin 2 idmançısı. 71 kilogramda Azərbaycan çempionatında final döyüşündə yəni, federasiyamızın kifayət qədər təcrübəli idmançılarıdır. Ramal Aslanov, Daxşıcaz Nazimdan Cəmiyyətini yetirməsi və Qızıl Əlcə klubunun yetirməsi Rəhim Əliyev. Ramal Aslanov Azərbaycan kickboksunun parlamentinə sonuncu dünya çempionatında ikinci yerə çıxıb və peşkəşlər arasında Azərbaycan çempionudur, həmçinin dəfələrlə Azərbaycan çempionudur. Sonuncu peşkəşlər arasında Azərbaycan çempionatında Rəhim Əliyevə qalib gəlib kəmərbundda döyüşdə. Ramalı Dünya Kəmərovunda döyüş gözləyir Almaniyada. Hər iki idmançı da bir-birini təlim, yığma komandanın təlim məşq toplantılarından tanıyırlar. Həmçinin də əməkdar məşqçi Rəhim Allah verdiyədir. Yarım final döyüşündə Ramal Emin Quliyev Neftçi İdman Klubu, Rəhim Əliyev isə Daxşıcaz Nazim İdman Cəmiyyətinin yetirməsi Elnur Kamalova qalib gəliblər. Yenə də ikinci raundda Ramalın hücumları əlbəttə ki, əvvəlcə yumruq zərbəsi, sonra sağ ayağı ilə zərbə indirməyə çalışdı rəqibə. Yumruqla çox yaxşı işləyir Ramal. Yumruq zərbələri çox yaxşıdır və indi tutduq olan kimi ayağı ilə də zərbələr indirir. Ardıcı iki zərbə, özü də maraqlıdır ki, dəqiq alınır zərbələri. Nə qədər qorusa da, əlcəkləri ilə sifətini mümkün olmur. Ramalın zərbələrinin qarşısını ala bilmir. Rəhim Əliyev də mənəli gəlir ki, burada biraz tərifləmək lazımdır ki, dözə bilir Əliyev. Rəhim Əliyev də, xeyb, mən bəyək əvvəldən gəlir, kifayət qədər təcrübəli idmançılarımız var. Bu qədər zərbənin qarşısına tab gətirə bilir. Rəhim Əliyevin də peşkəşlər döyüşlərində kifayət qədər qələbələri var. Yəni, hər iki idmançının həll edici zərbəsi. Döyüşün taliyyəni həll edə biləcək. Bir zərbə ilə həll edə biləcək. Ramalın bu zərbələri yəni rəhimi sarsıda bilər. Rəhim biraz yayınmalıdır bu zərbələrdə. Çox dəqiqdir Ramalın zərbələri, ona görə yayınmaq da demək olar ki, mümkün deyil, çətindir. Rəhim Allah verdiyə biraz tələbəsində göstərişlər verməlidir ki, Ramalın zərbələrinə yayınsın. We'll be right back.
3-cü round başladı. Rahim qələbə qazanmaq üçün çox şey etməlidir. Ramal sonuncu dünyaya dünya çempionatında yarın finalda biz Belqradda idi yarış. Rəqibi də Serbi idi. Serbi Ramal'a heç bir qalı vermirdilər. Ramal döyücü bütün tamaşaçılara da, hakimlərə də, həmçinin rəqibinə qalib gəldi. Yəni bu döyüş üslubunda. Burada Ramal'ın hər 10 zərbəsindən birini sayırdılar. Belə bir döyüşü udan edilmək için. Yani Rahim de indi fəallaşdı, ona göre de döyüş de maraqlı oldu. Rahim Aliyev'i, yani biz Ramalı biraz tərifliyirik, ama Rahim Aliyev, mən qeyd elədim ki, o, onun da sonuncu həlledici zərbiyə malikdir. Kifayət qədər fiziki hazırlıqdır. Yani bunların her ikisi bugün səhər 5 saat bundan önce döyüşü döyüşüdür. Bunlar hamısı təsir göstərir maraqlılara. Yenə də görür ki, fiziki hazırlıqları yani normal səviyyədədir. Her için məşqçinin minnətdarlıq düşürdüğünə görə idmançıların belə həqiqətən də çox maraqlı döyüşdü, çox maraqlı bir finaldı bu. 71 kilograma qədər olan çəki dərəcəsi bir-birlərinə layiq idmançılardır. Və yüksək səviyyəyə malik olduqlarını sübuta yetirirlər bu döyüşdə. Boşa demək olar ki, var gəl etmirlər. Yəni, normal səviyyədədir. Her için məşqçinin minnətdarlıq düşürdüğünə görə idmançıların belə həqiqətən də çox maraqlı döyüşdü, çox maraqlı bir finaldı bu. 71 kilograma qədər olan çəki dərəcəsi bir-birlərinə layiq idmançılardır. Və yüksək səviyyəyə malik olduqlarını sübuta yetirirlər bu döyüşdə. Boşa demək olar ki, ardıcıl yenə də seriya zərbələr, həm ayağa, həm dizə. Və bitir döyüş. Bitir döyüş. 3-cü raundu həqiqətən də Rəhim yaxşı keçirdi, ancaq mənə elə gəlir ki, ondan əvvəlki 2 raundun təsiri olmalıdır. Ümumilikdə nəticəyə. Məndə yenə də qeyd edim, 3-cü raunda görə də alqışlar düşür Rəhim Əliyevə. 3-cü raundu çox yaxşı keçirdi. Mən öz tamaşaçılarımız, yəni final döyüşü izləyən tamaşaçılara qeyd eləmək istəyirəm ki, bizim yarım final döyüşləri, 4-də 1 final döyüşlərimiz də yəni bu sürətlə, bu səviyyədə keçib. Yəni biz Federasiyanın uğurudur ki, idmançılarımız bu səviyyədə döyüşürlər. Yəni, mən yığma komandaya idmançılar dəvət eləmişəm ki, yəni, hansı ki, yəni, üçlüyə daxil olabilirlər. Birinci döyüşdən məğlub olan idmançılarımız ki var, yəni, bu səviyyədə döyüş üsullarını göstəriblər. Onlar da Şəkidən, Qumadan, Ağcabəddən, Tərtərdən bir neçə idmançını biz yığma komandanın tərkibinə cəlb eləyəcəyik. Gözləyirik qərarı. Rama Aslanov, bəli. 3 raundun 3-ün